Prezident İlham Əliyev də Makron bəyanatları ki, bu vəziyyəti daha da gərginləşməyə xidmət edirdi. Prezident İlham Əliyev tərəfindən Makrona sərt cavab verilib. Təəssüf ki, Azərbaycan dörd tərəfli görüşün, o cümlədən Fransa Prezidentinin iştirakı ilə keçirilməsinə razılıq verməsinə baxmayaraq, Fransanın Azərbaycan və Ermənistan arasında münasibətlərə heç bir aidiyyatı yoxdur. Bəli, ATƏT-in Minsk qrupunun həmsədri kimi Fransanın vasitəçilik missiyası var idi, lakin Qarabağ münaqişəsi nizamlandığına görə Minsk qrupunun xidmətinə heç bir ehtiyac yox idi. Özü də bu xidmətlər artıq dediyim kimi, əgər belə demək mümkündürsə, faydadan daha çox ziyan gətirən xidmətlər idi. Minsk qrupu heç bir iş görməyib, ərazimizin 1 santimetr torpağı belə azad edilməmişdi. Azərbaycan xoş məram göstərərək Fransa prezidentinə bu görüşdə iştirak etməyə icazə verdi. Bu sözləri Prezident İlham Əliyev Astanada keçirilən Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının icrasında çıxışı zamanı deyib, Avropa İttifaqı Şurası Prezidentinin iştirakına gəlincə, bildiyimiz kimi Brüsseldə artıq bir neçə üç tərəfli görüş keçirilib və prinsipcə biz Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması işində Avropa İttifaqının səylərini həmişə dəstəkləmişik, lakin Azərbaycanın nümayiş etdirdiyi xoş mərama baxmayaraq Praqadakı görüşdən demək olar bir həftə sonra Fransa Prezidenti təhqiramiz, qəbul olunmaz, yalan və təxribat xarakterli bəyanatlarla çıxış etdi. Bu bəyanatlar mətbuatda var və hər kəs onları görə bilər deyə qeyd edib. Gəl bu açıqlamanı ilə Prezidentin dilindən eşitək hazırda. Что касается участия председателя Европейского совета, то, как вы знаете, уже несколько встреч было проведено трехсторонним в Брюсселе, и, в принципе, мы всегда поддерживали усилия Европейского союза в деле нормализации азербайджанских отношений. Так вот, несмотря на добрую волю, проявленную Азербайджаном, буквально через неделю после встречи в Праге президент Франции выступил с оскорбительными, неприемлемыми, лживыми и провокационными заявлениями. Они есть в печати, каждый может их увидеть. В этих заявлениях он обвинил Азербайджан в учинении ужасной войны, тем самым манипулируя фактами, пытался ввести в заблуждение французскую мировую общественность. Азербайджан вел войну на своей международно признанной территории. Карабах признан всем миром как часть Азербайджана. И мы использовали право на самооборону и восстановили силы свою территориальную целостность.